Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Həzər Təvəyədə yayınlanan Ətəsir dairəsinə verilişində növbəti dəfə gərgin anlar yaşanıb. Axşam az xəbər verir ki, mübahisə proqramda ekspert qismində əyləşən jurnalist şair Anar Vəzroğlu ilə probleminə görə müraciət edən Ramal adlı şəxs arasında yaranıb. Canlı yayın zamanı biri-birinə hücum çəkən tərəfləri təhlükəsizlik əməkdaşları ayırıb. Qeyd edək ki, bundan əvvəl də Ətəsir dairəsinə verilişində Anar Vəzroğlunun vəkil Şəfiqə Nağıyeva və proqrama müraciət edən şəxslərlə arasında dava düşmüşdü. Həmin görüntüləri təqdim edirik.